İnşallah belə gözəli sizə də qismət olar dostlar. Əvvəla hər birinizə salam verirəm. Ümid edirəm hər biriniz yaxşısınız dostlar. Mərdəkandayım. Mərdəkanda əsas yolun düz üzərində. İdeal bir yerdə 4 sot torpaq sahəsində belə bir bağ evi çıxıb satışa. Çox yaxşı bir variantdır. Onun üçün qərara gəldim ki, çəkim sizə təklif edim dostlar. Yəni bu proyektdən bir neçəsini yadınızdasa çəkmişəm və demişəm ki, bu proyektlər bazarda, yəni belə ev bazarda maksimum 3-4 gün qalır. Heç o qədər də qalmır. İnanın ki, yəni çıxan kimi də maşallah satılır. Həqiqətən çox gözəl evdir dostlar. Görürsüz, əsas yoldur. Yəni bu magistral yol deyil. Ara məhəllənin üzərindədir, belə deyək. Qısa məlumat verəcəm. Hər hansısa sualınız yaranarsa, sənə vaxtı 050 755 95 97 nömrəsindən əlaqə saxlaya bilərsiniz. Mən sizə daha ətraflı məlumat verəcəm. Ya Allah, indi isə başlayaq təqdimatımıza. Giriş şalüz darvaza görürsüz, yanında əl qapısı. Girişdən sağ tərəfdə yay qış mətbəxi yerləşir. Daxilində sanitar qovşağı cam balkonla yığılıb açılır, bağlanır. Buradan manqalı. Tikinti zamanı yüksək keyfiyyətli materiallardan istifadə olunub. İnşallah özünüz də gələndə görərsiniz ki, sözümüzdə yalan yoxdur. Evin görünüşü də əladır. 4 sotda tam 140 kvadrat yaşayış sahəsi qalır dostlar evin. Bura böyük filtrli hovuzlu, yəni hovuz qızdırılan ola bilər təbii ki. Onun üçün nəzərdə tutulub. Yaşıllıq zolağı var həyətdə. Evin sağından solundan hava işləməsi yetərincə yeri var. Burada belə bir terası var. Mətbəxdən bura terasa çıxış var və terasdan da həyətin görünüşü bu belə görsənir. Qısa olaraq evlə də tanış eləyim sizi. Evə daxil olduq, geniş bir hol. Ümumi olaraq isti pollu dəyərli izləyicilərim. Deməli, hol, mətbəx kermoqranit, qalan otaqlar bahalı laminatdır. Bura hol hissəsidir. Holda belə bir qardırobu yığılıb. Girişdən sol tərəfdə qonaq otağı. Böyük vitraj pəncərələrdə yəqin ki fikir verirsiniz. Həyət açılır, ev çox işıqlıdır. Bir də vurğulayıram, tam əşyalıdır. Televizorlar falan bütün otaqlarda qoyulub. Bura qonaq otağı dostlar. Gəlin mətbəxlə sizi tanış eləyim. Burası mətbəxdir. Mətbəx mebeli, elektronika falan hamısı yerindədir. Özü də ən yaxşısından. Çox səliqəli. Yəni tərifə ehtiyacı yoxdur həqiqətən. Maşallah olsun. Bu da evin əsas hamam otağıdır. Ümumilikdə 3 yataq otağı var dostlar. Bura birinci yataq otağıdır. Bu yataq otağının daxilində özünün qardırobu var. Rəng seçimləri də ki görürsünüz, əladır. Yəni yorucu rənglər deyil. Bura balaca bir yataq otağı. Bu yataq otağının əşyaları ona görə qoyulmayıb ki, bu hissəyə görə qoşa kravat da qoyula bilər, tək də qoyula bilər yəni. Və bu da böyük yataq otağı dostlar. Bu yataq otağının daxilində özünün qardırobu da var, sanitar qovşağı da. Bura yataq otağının qardırobu. Və bu da sanitar qovşağı hamam otağı ilə bir yerdə. Qiyməti isə 380 min manatdır dostlar. Deməli, Mərdəkanda əsas yolun yaxınlığında 4 sotda tam 140 kvadrat yaşayış sahəsi olan bağ evi, tam əşyalı bağ evi 380 min manata satışa təklif olunur. Real müştəriyə endirim olacaq. Bizim səhifədə gələnlərsə xüsusi bir endirim var. Diqqətiniz üçün təşəkkür edirəm.